Əyləşin. Siz ölkəmizin müxtəlif bölgələrinə, rəhbər vəzifələrinə təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu etimadı doğrultacaqsınız. Öz işinizlə, əməyinizlə qarşıda duran vəzifələrin icrası üçün öz səylərinizi əsirgəməyəcəksiniz. Böyük məsuliyyət əlbəttə ki, böyük işlər tələb edir. İlk növbədə mənim bütün tapşırıqlarımı yerinə yetirməlisiniz. Mən hər dəfə bölgələrə, rəhbər vəzifələrinə şəxsləri təyin edəndə verdiyim tapşırıqlar onlar üçün əsas iş prinsipləri olmalıdır. İlk növbədə xalqa xidmət etmək, xalqla bir yerdə olmaq, hər bir rəhbər vəzifədə çalışan şəxs, hər bir məmur təvəzzükar olmalıdır. Həyatda, məişətdə özü, onun yaxın qohumları özlərini elə aparmalıdırlar ki, bizim ümumi işimizə heç bir irad tutulmasın. Əfsuslar olsun ki, bəzi hallarda məmurlar özlərini cəmiyyətdə düzgün apara bilmirlər. İfrat dərəcədə təkəbbürlük göstərirlər. Özlərini hamıdan üstün tutmağa çalışırlar. Və beləliklə həm öz nüfuzunu itirirlər, eyni zamanda dövlətimizə, dövlətin siyasətinə də ləkə vurmuş. Bununla bərabər bəzi hallarda korrupsiya, rüşvətxorluğa düçar olurlar və Azərbaycan ictimaiyyəti yaxşı bilir ki, əyri yola gedən hər bir dövlət məmuru nəticədə məhkəmə qanun qarşısında cavab verməli olur. Və belə hallar, əfsuslar olsun ki, bugün də var. Ancaq o da cəmiyyət üçün tam aydındır ki, heç bir qanunsuz hərəkət nəticəsiz qalmayacaq. Ona görə sizdən tələbim eyni zamanda xoşagəlməz hallara qarşı ciddi mübarizə aparmaq, kadr siyasətində etibarlı, eyni zamanda peşəkar və mənəvi cəhətdən təmiz kadrları seçmək və rəhbərlik edəcəyiniz bölgələrdə öz işinizlə mənim seçimin düzgün olmasını sübut etməkdir. Əks təqdirdə əlbəttə ki, lazım ölçülər götürüləcəkdir. Bizim bölgələrimizdə əsas infrastruktur layihələri demək olar ki, başa çatır və dövlət xətti ilə, dövlət investisiya proqramları xətti ilə son illər ərzində böyük müsbətə doğru dönüş təmin edilib. Bir neçə regional inkişaf proqramının icrası uğurla nəticələnib. Demək olar ki, əsas infrastruktur istiqaməti olan elektrik enerjisi ilə bütün bölgələrdə vəziyyət tam normallaşır. Təbii ki, köhnəlmiş infrastrukturun təzələnməsi, təmiri məsələləri var. Ancaq ciddi problem kimi bu problem artıq mövcud deyil. Bizim bütün bölgələrimizdə, o cümlədən işğaldan azad edilmiş ərazilərdə elektrik infrastrukturunun yaradılması güclü potensial yaratmışdır. Magistral yollar tamamilə müasir standartlara cavab verir. Şəhərlər arası yollar təmirlidir. Kənd yollarının tikintisi üçün hər il lazımi vəsait ayrılır və hələ ki, deyə bilmərəm ki, 100% biz istənilən nəticəyə çatmışıq, ancaq bir çox bölgələrdə kənd yollarının hardasa 70-80% təmirlidir və keyfiyyətlidir. Bütün şəhərlərdə içməli su layihələri icra edilib. Kəndlərdə də içməli su ilə bağlı lazımi tədbirlər görülür. Suvarma layihələri icra edilir və yeni su anbarlarının tikintisi, su kanallarının tikintisi və suvarma ilə bağlı ümumiyyətcə vəziyyət müsbətə doğru dəyişir. Bütün digər infrastruktur layihələri, o cümlədən sosial infrastruktur layihələri, məktəb tikintisi, xəstəxanalar, idman obyektləri. Yəni bugün Azərbaycan bölgələrində bütün bu məsələlər öz həllini tapır. Hər bir şəhərdə müasir xəstəxana fəaliyyət göstərir və bütün bunlar əlbəttə ki, həm böyük vəsait tələb edir, həm də ki, gündəlik diqqət tələb edir. Və yenə də deyirəm, dövlət xətti ilə, dövlət büdcəsi hesabına regionların sosial-iqtisadi inkişafı proqramlarının icrası nəticəsində bu məsələləri biz həll eləmişik. Qaldı ki, yerlərdə bugün hələ də mövcud olan insanları narahat edən məsələlər öz həllini tapsın. Burada da əsas prinsip sosial ədalət prinsipidir. Və hər bir bölgədə, hər bir kənddə insanlar görməlidir və bilməlidir ki, ədalət hər zaman üstünlük təşkil edir. Vaxtilə bizim bölgələrimizdə proseslərin mənfi istiqamətdə getməsinin səbəbi də məhz mərkəzi icra orqanlarındakı bəzi məmurların xoşagəlməz hərəkətləri və tapşırıqları idi. Artıq o məmurlardan, necə deyirlər, əsər əlamət də qalmayıb. Azərbaycanda məmur korpusunda, xüsusilə mərkəzi icra orqanlarında aparılan kadr islahatları nəticəsində böyük dərəcədə vəziyyət sağlamlaşdırılır. Ona görə mən tam əminəm ki, mərkəzdən sizə hansısa bir qanunsuz tapşırıq bundan sonra verilməyəcək. Vaxtilə belə hallar olub və bu qanunsuz tapşırıqları verən və qanunsuz varlanmanı özləri üçün əsas məqsəd hesab edən məmurlar bugün məhkəmə qarşısında cavab verir. Bir çox hallarda torpaqlardan səmərəsiz istifadə edilməsi halları olub, torpaqlar zəbt edilib, torpaqların kateqoriyaları dəyişdirilib, əkin biçin üçün yararlı olan torpaqlarda bəzi məmurlar özləri üçün imarətlər inşa ediblər. Və əlbəttə ki, bütün bunlar qanunsuz hərəkətlərdir. Ancaq mən onu da bilirəm ki, yerlərdəki bəzi məmurlar məcbur olub o qanunsuz hərəkətləri icra edirlər. Onların əlbəttə ki, üzərinə düşən məsuliyyət tamamilə başqa yanaşmanı tələb edirdi. Ancaq eyni zamanda o da həqiqətdir ki, bəzi hallarda bu qanunsuz əməllərin təməlində harınlanmış, acgöz, gözü doymayan, mərkəzdə oturan məmurların göstərişləri oldu. Amma yenə də deyirəm, sağlamlaşdırma və təmizləmə siyasəti nəticəsində artıq əminəm ki, sizə heç kim qanunsuz tapşırıq verməyəcək. Əgər kimsə bu tapşırığı verərsə, onda dərhal mənə məlumat verin və bu adamlar haqqında ciddi ölçülər götürüləcək. Bölgələrdə əlbəttə ki, məşğulluqla bağlı məsələlər əsas prioritetlərdən biridir. Azərbaycanda bütövlükdə məşğulluqla bağlı son illər ərzində çox böyük islahatlar aparılır, işsizliyin səviyyəsi aşağı düşüb. Ancaq o da həqiqətdir ki, bugün hələ də bölgələrdən Bakıya, böyük şəhərlərə miqrasiya meyilləri mövcuddur. Bunun müxtəlif səbəbləri var. Miqrasiya kəndlərdən şəhərlərə axının mövcud olması təkcə bizim ölkə üçün xas deyil. İnkişaf etmiş ölkələrdə də bu var. Təbii ki, böyük şəhərlərdə imkanlar da genişdir, yaşayış səviyyəsi də daha yüksəkdir. Bütün bunlar başa düşüləndir. Ancaq eyni zamanda bölgələrdən şəhərlərə miqrasiyanın səbəblərindən biri də işsizlikdir. Bölgələrdə insanları işlə təmin etmək üçün indi dövlət müxtəlif addımlar atır, müəssisələr yaradılır, güzəştli kreditlər verilir sahibkarlara, özünü məşğulluq proqramı uğurla icra edilir və artıq 10 minlərlə insan bu proqramla əhatə olunur. Ona görə yerlərdəki rəhbərlərdən də tələbim odur ki, iş yerlərinin yaradılmasına çalışsınlar, iş adamlarına şərait yaratsınlar. Təbii ki, onlara dəstək vermək lazımdır. Çünki yerli istehsalın inkişafı həm məşğulluq məsələlərini təmin edir, eyni zamanda yerli istehsalı da gücləndirir. Kənd təsərrüfatı, turizmlə bağlı son müddət ərzində dövlət xətti ilə bir çox önəmli addımlar atılmışdır. Bunu daha da genişləndirmək lazımdır. Xüsusilə turizm üçün cəlb edici olan bölgələrdə bu iqtisadiyyatın, bölgə iqtisadiyyatının kənd təsərrüfatı ilə birlikdə əsas amilini təşkil etməlidir. Bölgədəki ekoloji tarazlıq mütləq qorunmalıdır. Ətraf mühitə böyük diqqət göstərilməlidir. Bizim bölgələrimizdə prinsip etibarı ilə ekologiya ilə bağlı ciddi problemlər yoxdur. Əsas problemlər Bakı şəhərində idi ki, biz bunu uğurla həll edirik. Bakının yeni mənzərəsi bunun əyani sübutudur. Vaxtilə burada ekoloji fəlakət hökm sürür. Həm Bakı, həm Sumqayıt ekoloji cəhətdən ən çirklənmiş şəhərlər hesab olunurdu. Bugün isə bu belə deyil. Bugün Bakı, Sumqayıt parklar şəhərləridir. Biz köhnəlmiş müəssisələri köçürtdük, neftlə çirklənmiş yerləri abadlaşdırdıq, rekultivasiya elədik, parklar saldıq, qara şəhəri ağ şəhərə çevirdik. Bölgələrdə isə əlbəttə ki, ekoloji tarazlığın təmin edilməsi üçün başqa necə deyərlər, üsullar var. Ona görə burada qanunsuz fəaliyyət daha çox ekoloji ziyan vurur, nəinki neft-qaz sənayesi. Ona görə qanunsuz fəaliyyətin məhdudlaşdırmaq üçün və aradan qaldırmaq üçün mənim tərəfimdən müvafiq göstərişlər verildi. Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, Ekologiya Təbii Sərvətlər Nazirliyinə ki, burada çayların məcralarının dəyişdirilməsi, qanunsuz tikinti üçün lazım olan malların işlənməsi, istehsalı, bütün bunlar tənzimlənməlidir və qanunsuz fəaliyyətə yol qətiyyən verilməməlidir. Bir sözlə, Azərbaycan bölgələri bugün ən yüksək standartlara cavab verməlidir. Son illər ərzində yenə də deyirəm, aparılmış işlər nəticəsində bölgələrin canlanmasını hər bir Azərbaycan vətəndaşı əyani şəkildə görür. 9 beynəlxalq havalimanı, yenilənmiş, təmir edilmiş və yeni çəkilmiş dəmir yolları, magistral avtomobil yolları, elektrik infrastrukturu, suvarma ilə bağlı, içməli su ilə bağlı olan layihələr, qazlaşma, yəni bütün bu işləri biz son illər ərzində görmüşük ki, insanlar daha yaxşı yaşasınlar. İnsanlara diqqət göstərmək, bunların qayğıları ilə yaşamaq, daim onların arasında olmaq lazımdır. Bütün kəndləri bir-bir gəzib, orada insanlarla kəndlərdə təmasda olmaq. Yəni mənim tələblərim bundan ibarətdir və hər təyinatda icra başçısı olsun, digər rəhbər şəxs olsun, mənim təlimatlarım bundan ibarətdir. Amma əfsuslar olsun ki, yenə də deyirəm, göstərdiyim etimada rəğmən bəzi məmurlar bu göstərişləri yerinə yetirmə əvəzinə ancaq öz ciblərini güdərək qanunsuz varlanmaya üstünlük verirlər. Əminəm ki, bu yüksək etimadı siz öz işinizlə doğrulacaqsınız. Sizin üzərinizə böyük vəzifə düşür. Bəziləriniz artıq rəhbər vəzifələrdə çalışmışsınız, təcrübəniz də var. Bəziləriniz yeni təyin olunursunuz. Ona görə əminəm ki, öz işinizlə bu etimadı doğrulacaqsınız və xalqın rəğbətini qazanacaqsınız. Sizə uğurlar arzulayıram. Təşəkkür ederim. Cənab Prezident, ilk öncə bizə göstərdiyiniz yüksək etimada görə sizə dərindən minnətdarlığımızı bildiririk. Azərbaycan Respublikasının son illərdə bütün regionların, eyni zamanda Naxçıvan Muxtar Respublikasının inkişafında xüsusi mərhələ var. Bu sizin xüsusi diqqət və qayğının nəticəsidir. Və sizi əmin etmək istəyirik və söz veririk ki, bundan sonraki fəaliyyətimizdə sizin etimadı doğrultmaq məqsədi ilə verdiyiniz bütün tapşırıq və göstərişləri vaxtında layiqincə yerinə yetirib və bu tapşırıqların icrasını tam təmin edəcəyik. Sağ olun. Möhtərəm cənab Prezident, yenidən etimad göstərərək bizi vəzifəyə təyin etdiyinizə görə sizə dərin minnətdarlığımızı bildiririk. Tam suveren Azərbaycanımızın banisi olaraq zat alilərinizin bütün tapşırıqlarını təyin olunduğumuz vəzifələrimizdə vicdanla, tam məsuliyyətimizlə və ləyaqətlə qeyd şərtsiz icra edəcəyik. Təşəkkür edirik. Sağ olun. Möhtərəm cənab Prezident, göstərdiyiniz böyük etimadı doğruldacağıq. Müasir Azərbaycan Respublikasının banisi Ulu Öndərimiz Heydər Əliyevin ideallarını yaşadacağıq. Sizə və Azərbaycan Respublikasına şərəflə xidmət edəcəyik. Cənab Prezident, göstərdiyiniz böyük etimadı səylə, gücümüz, biliyimiz çərçivəsində tam şəkildə əmin eləmək istəyirəm ki, icra edəcəyik və ləyaqətlə, şərəflə işimizi davam etdirəcəyik. Çox sağ olun. Sağ olun. Möhtərəm cənab Prezident, bu yüksək etimadı bizə göstərdiyi üçün sizə dərindən minnətdarlığımı bildirirəm və söz verirəm ki, bu etimadın doğrultması üçün əlimdən gələni edəcəm. Təşəkkür ederim. Cənab Prezident, bizə göstərdiyiniz yüksək etimada görə bir daha təşəkkür edirik. Qarşımızda müəyyən elədiyiniz vəzifələri bütün bilik və bacarıqlarımızla yerinə yetirəcəyimizə söz veririk. Möhtərəm cənab Prezident, bizə göstərdiyiniz böyük etimada görə sizə minnətdarlıq bildirirəm və sizə göstərdiyiniz bu tapşırıqları və verdiyiniz bu etimadı doğrulacağıma bütün varlığımla söz verirəm. Təşəkkür edirik. Sağ olun. Sağ olun.